iqtisadiyyat xəbərləri ilə davam edirik. Öncə iqtisadi xülasəni izləyək, daha sonra isə ətraflı olacaq. May ayında Bolqarıstan-Yunanıstan interkonnektor vasitəsilə Bolqarıstanın mavi yanacağı olan tələbatının 76,6%-nin Azərbaycan təbii qazın hesabına ödəniləcəyi proqnozlaşdırılır. Bu barədə Bolqarıstan mətbuatı məlumat yayıb. Ləğv prosesində olan iki bankın əmlakları həraca çıxarılır. Bu banklar EC və MBC bankdır. Hər iki bankın daşınmaz əmlaklarının satışı üzrə mayın 23-də açıq hərraclar keçiriləcək. Xatırladaq ki, Mərkəzi Bankın İdarə Heyəti 12 may 2020-ci ildə EC Bank və MBC bankın lisensiyalarını ləğv edib. Amerika Birləşmiş Ştatlarının Federal Ehtiyat Sistemi Fed uçot dərəcəsini 5,25-5,5% diapazonunda saxlayıb. Fed inflyasiyanın hədəf 2%-ə doğru irəliləməsinə daha çox inam əldə olmana qədər nisbət aralığını azaltmağı məqsədə uyğun hesab etmir. Xatırladaq ki, Federal Ehtiyatlar Sistemi daha əvvəl də baza dərəcəsini illik 5,25-5,5% səviyyəsində saxlamışdı. Qeyd edilir ki, bu göstərici son 23 ilin ən yüksək həddindədir. Əmtə bazarlarında əlvan metalların qiyməti bahalaşıb. Bu səhər New Yorkun COMEX əmtə birjasında qızılın 1 troya unsiyasının qiyməti 0,59% artaraq 2324 dolar 70 sentə bərabər olub. Gümüşün 1 unsiyasının qiyməti isə 0,4% artaraq 26 dolar 76 sent təşkil edib. Türkiyə 2-ci atom elektrik stansiyasının yaradılması prosesində yerli iştirak payının ən azı 50% olmasını hədəfləyir. Nüvə Sənayesi Assosiasiyasının rəhbəri Alikan Çeçinin sözlərinə görə, Akkuyu stansiyasının birinci enerji bloku bu ilin sonunda işə salınacaq. 2-ci və 3-cü atom elektrik stansiyalarının ikincisi planları üzrə də proses sürətlənib. İşğaldan azad edilmiş ərazilərdə fəaliyyət göstərən sahibkarlara dövlət dəstəyinin davam etdirilməsi ilə yanaşı, onların işinin asanlaşdırılması da istiqamətində lazımlı addımlar atılır. Bu məqsədlə yeni elektron xidmət də yaradılıb. İşğaldan azad edilən ərazilərdə istehsal fəaliyyəti ilə məşğul olan sahibkarlar onlara ayrılan maliyyə yardımını bundan sonra daha rahat şəkildə əldə edə biləcəklər. Çünki maliyyə yardımı ilə bağlı müraciətlər elektronlaşdırılıb. Bu məqsədlə Dövlət Vergi Xidmətinin internet portalı İnternet Vergi İdarəsində yeni elektron xidmət yaradılıb. İnternet Vergi İdarəsində New E-Taxes Govaz'da yeni elektron xidmət yaradılıb. Bundan əlavə, vergi ödəyicisinin elektron kabinetinin ərizələr bölməsində müvafiq müraciət forması da istifadəyə verilib. Qeyd edirik ki, vergi ödəyiciləri bu xidmətdən yalnız gücləndirilmiş elektron imza vasitəsilə istifadə edə bilərlər. Xatırladaq ki, ölkə başçısının müvafiq fərmanı ilə işğaldan azad edilmiş ərazilərdə istehsal fəaliyyəti ilə məşğul olan sahibkarlara 2023-cü il yanvarın 1-dən 10 il müddətində hər ay istehlak olunan kommunal xidmətlərin elektrik enerjisi, təbii qaz, su təchizatı və tullantı sularının axıdılması xidməti tariflərinə uyğun ödənilən vəsaitin 20% məbləğində dövlət büdcəsi hesabına maliyyə yardımı göstərilir. Bunun üçün sahibkarlar hər ay bitdikdən sonra növbəti ayın 5-inədək müvafiq məlumatları, eləcə də kommunal xidmətlərin dəyərinin ödənilməsini təsdiq edən sənədləri elektron qaydada dövlət vergi xidmətinə təqdim edirlər. Xatirə Nəsirli, Rasim Baxşəliyev, Rəşidə Zülfüqarova, İqtisadiyyat xəbərləri. Bakıda Beynəlxalq Sosial və İqtisadi Araşdırmalar Tələbə Konqresi keçirilir. İqtisad Universitetinin Türk Dünyası İqtisadiyyat Fakültəsi ilə Türkiyənin Səlcuq Universitetinin İqtisadiyyat və İdarə Etmə Fakültəsinin birgə təşkilatçılığı nəticəsində ərsəyə gələn tədbir 2 gün davam edəcək. Konqresdə akademik və gənc tədqiqatçılar araşdırma və təcrübələrini paylaşacaq, elmi inkişaflar barəsində yeni məlumatlar əldə edəcəklər. Kongremiz genelde lisans üstü öğrenciler olmak üzere, lisansta dahil olmak üzere lisans üstü öğrencilerimizin araştırmalarını bu bilimsel bir platformda sunmalarını sağlamak. Bu senesinin 7'sini gerçekleştiriyoruz. Bakü'de olmaktan da büyük mutluluk duyuyoruz. Güzel bir kongre olacağını ümit ediyorum. Bizim bu kongre Selçuk Üniversitesi tarafından başlatılan ve 7.'si olarak burada yapacağımız sosyal ve iktisadi bilimler kongresi daha çok genç araştırmacılara yönelik kongredir.
Bu kongre Türkiye'de yapılmaktadır. İlk olarak burada Azerbaycan, kardeş cumhuriyeti Azerbaycan'da yapıyoruz. 5 ülkeden yaklaşık 160 civarında çıkış var. Bunlar özellikle eğitim, sosyal bilimler ve iktisadi alanda konularla ilgilidir. Bizim amacımız Türkiye-Azerbaycan arasındaki ilişkileri ve Şuşa beyannamesinde elde edilen dinamiği akademik alana aktarmaktır. Gürcüstanın paytaxtı Tbilisi şəhərində Asiya İnkişaf Bankının rəhbərlər şurasının 57-ci illik toplantısı keçirilir. Tədbirdə Asiyanı Avropa ilə birləşdirən Transxəzər beynəlxalq nəqliyyat marşrutu, yəni orta dəhlizin imkanları ətrafında müzakirələr aparılır. Gələcəyə körpü devizi altında təşkil olunan toplantı Asiya-Avropa arasında nəqliyyat, kommunikasiya məkdaşlığı və nəqliyyat marşrutlarına həsr olunub. Tədbirdə Asiyanı Avropa ilə birləşdirən Transxəzər beynəlxalq nəqliyyat marşrutu, yəni orta dəhlizin imkanları ətrafında müzakirələr aparılıb. Azərbaycan Xəzər dənizinin külək enerji potensialından istifadə edərək elektrik enerjinin Avropa bazarlarına çıxarılmasında maraqlı tərəf kimi öz mövqeyini möhkəmləndirir və bu istiqamətdə müvafiq tədbirlərin həyata keçirilməsini təmin edir. Samir Şərifov bildirib ki, təkcə bu ilin birinci rübündə Çindən 23 xüsusi konteyner eşelonları 12 gün ərzində Azərbaycan üzərindən Gürcüstanın limanlarına çatdırılıb. Hazırda isə digər mühüm layihənin orta dəhlizin vacib bir qanadı hesab olunan Horadiz-Ağbənd dəmir yolu layihəsinin həyata keçirilməsi üzərində iş aparılır. Bunun üçün dövlət tərəfindən müvafiq maliyyə vəsaiti ayrılıb. Zəngəzur dəhlizinin açılması ilə bu dəmir yolu və avtomobil yolları Azərbaycan ərazisini Naxçıvan Muxtar Respublikası və sonradan Türkiyə ilə birləşdirəcək. Bu istiqamətdə Prezident İlham Əliyevin xüsusi tapşırıqları əsasında Muxtar Respublikada dəmir yolunun yenidən qurulması işlərinə başlanıb. Eyni zamanda Türkiyə ilə bu ölkənin ərazisində dəmir yolu şəbəkəsinin birləşdirilməsi ilə bağlı müvafiq razılıq əldə edilib. Maliyyə Naziri həmçinin Qaradənizin dibi ilə kabel çəkilişi layihəsinin uğurla həyata keçirilməsi üçün Azərbaycanın Dünya Bankı, Asiya İnkişaf Bankı və digər beynəlxalq tərəfdaşlarla əməkdaşlığından da bəhs edib. Azərbaycan dövləti bu koridorun təşəkkül tapmasında mühüm rol oynayıb və oynamaqdadır. İlk növbədə Azərbaycan dövləti Xəzər dənizində müvafiq liman infrastrukturunu yaratmış, eyni zamanda dəmir yolunun yenidən qurulması layihələrini həyata keçirmiş və Gürcüstanda Bakı-Tbilisi-Kars dəmir yol marşrutunun çatışmayan hissəsinin maliyyələşdirilməsini və tikintisini öz üzərinə götürmüşdür. Maliyyə Naziri beynəlxalq tədbirdə Azərbaycanda bərpa olunan enerji potensialının inkişaf etdirilməsi üçün investisiyaların cəlb edilməsi istiqamətində aparılan tədbirlər barədə də məlumat verib. Qeyd edib ki, bərpa olunan enerjiyə keçidə şəraitin yaradılması üçün ən vacib faktorlardan biri müvafiq maliyyə resurslarının təmin edilməsidir. Bu resurslar isə qlobal səviyyədə təmin olunmalıdır. Ruslan Həsənov, Xatirə Nəsirli, Elnarə Həsənova, Orxan Səfərov, İqtisadiyyat xəbərləri. Üzv ölkələr arasında ticarət dövriyyəsinin həcmi 42 milyard dollara çatan Türk Dövlətləri Təşkilatı. Bu göstərici hazırki məqamda qeydə alınan statistikada, amma ticarət dövriyyəsinin həcminin daha da artırılması üçün imkanlar bundan da böyükdür. Türk Dövlətləri İqtisadi Forumu 2024 təşkilata üzv ölkələrin bayraqlarının musiqi sədaları altında salona gətirilməsi ilə başladı. 4,8 milyon kvadrat kilometr ümumi əraziyə malik Türk Dövlətləri Təşkilatı. Ümumi əhali sayı 175 milyona çatan təşkilata üzv ölkələr arasında iqtisadi əlaqələrin dərinləşməsi bu birliyi daha da sarsılmaz edir. Hazırda Türk Dövlətləri dünya əhalisinin 2,2%-ni, ümumi ticarət dövriyyəsinin 2,4%-ni və qlobal ümumdaxili məhsulun isə 1,6%-ni təşkil edir. Münasibətlərin daha da dərinləşdirilməsi isə hədəf olaraq qalır. Təsadüfü deyil ki, son bir ildə üzv ölkələr arasında 110-dan çox birgə tədbir keçirilib. Məqsəd 42 milyard dollarlıq ticarət dövriyyəsini yaxın dövrdə 2 qat artırmaqdır. Türk Dövlətləri Təşkilatına üzv ölkələrin ümumdaxili məhsulunun həcmi 1,5 trilyon dollar təşkil edir. Beynəlxalq ticarət dövriyyəsi isə 1,2 trilyon dollardan artıqdır.
ticarət dövriyyəsinin böyüməsi isə birbaşa Türk dövlətləri arasındakı münasibətlərin xüsusən son 2 ildə dərinləşməsi ilə bağlıdır. Azərbaycanın əldə etdiyi zəfərdən sonra Türk dövlətləri strateji əməkdaşlığı daha da gücləndiriblər. Azərbaycanın Türk dövlətləri ilə ticarət dövriyyəsinin yaxın illərdə 15 milyard dollara dək yüksəlməsi hədəflənir. Forumda diqqətə çatdırıldı ki, son illər Türk dövlətləri arasında ixrac və idxalın artmasının digər səbəbi dövlətlərarası münasibətlərin yaxınlaşmasıdır. Strateji əməkdaşlığın gücləndirilməsində Qarabağın işğaldan azad edilməsi də az rol oynamayıb. Əlirzayev, Qəhrəman Məmmədov, Lalə Məmmədova, İqtisadiyyat xəbərləri. Dünyada da iqtisadi gündəmə nəzər salaq, Rusiyaya qarşı sanksiyalar genişləndikcə bazara da təzyiqi artır. Son günlərdə Birləşmiş Ştatlar, Britaniya və Kanadanın Rusiya metalına sanksiya tətbiq etməsi qiymət artımı ilə müşahidə olunur. Artıq birjalarda qiymət dəyişikliyi özünü göstərir. Rusiya kimi böyük oyunçunun sıxışdırılmasının bazara təsirinin uzunmüddətli olacağı gözlənilir. London metal birjasında mis, nikel və alüminium demək olar ki, hər gün bağlaşır. Nikelin bir tonunun qiyməti 19.400 dolları, mis 10.000 dolları, alüminium isə 2.800 dolları keçib. Birjada seansların açılış qiyməti ilə bağlanış qiyməti hər gün fərqlənir. Hər üç metal yaşıl enerjiyə keçid üçün əvəz edilməzdir. Bağlaşmanın səbəbi Rusiyadan idxal olunan metala sanksiya tətbiq edilməsidir. Belə böyük oyunçunun bazardan sıxışdırılması təklifin ciddi şəkildə azalması ilə nəticələnir. Sanksiyaların tətbiqində məqsəd Rusiyanı daha bir ciddi gəlir mənbəyindən məhrum etməkdir. Artıq London metal birjası və Chicago birjası Rusiyada istehsal olunmuş mis, nikel və alüminiumu qəbul edə bilməyəcək. Bu birjaların dünya metal ticarətinin asanlaşdırılmasında rolu əvəzsizdir. Son illərdə Rusiyaya tətbiq edilən sanksiyalar federasiyanın gəlirinin ciddi şəkildə azalması ilə müşahidə olunur. Əgər Rusiya 2022-ci ildə 25 milyard dollarlıq əlvan metal ixrac etmişdirsə, 2023-cü ildə bu göstərici 15 milyard dollara enib. Vüqar Ələsgərov, Elnarə Həsənova, İqtisadiyyat xəbərləri. Birləşmiş Ştatlar Məhkəməsi dünyanın ən böyük kriptovalyuta birjası Binance-ın təsisçisi Changpeng Zhao-ya 4 ay həbs cəzası verib. O, öz platformasında cinayətkarlara çirkli pulların yuyulması ilə məşğul olmağa icazə verməkdə ittiham olunur. Burada söhbət xüsusilə uşaqların cinsi istismarına kömək edən maliyyə əməliyyatlarından, narkotiklərin qanunsuz dövriyyəsindən və Həmas kimi terror təşkilatlarının fəaliyyətindən gedir. Ötən ilin noyabrında Binance-ın rəhbəri vəzifəsindən istefa verən iş adamı 50 milyon dollar cərimə ödəməyə razı olub. Şirkətin Birləşmiş Ştatlar hakimiyyətinə ödəyəcəyi cərmənin miqdarı isə 4,3 milyard dollardır. Forbes-un məlumatına görə Changpeng Zhao-nun sərvəti 33 milyard dollardır. Bu arada Nigeriyada Binance Mübadilə Departamentinin rəhbəri Birləşmiş Ştatlar vətəndaşı Tigran Qəmbəryana qarşı maliyyə cinayətləri üzrə istintaq davam edir. O, Nigeriya həbsxanasındadır. Və sıra gəldi qaynar xəttimizə 051-511-1956. Hörmətli tamaşaçılar, bu bizim qaynar xəttimizdir. Qarşılaşdığınız hadisələr, mövzular, təklif və iradlarınız barədə 24 saat aktiv olan WhatsApp və Telegram hesablarımız vasitəsilə bizə məlumat verə bilərsiniz.